Qəşqaldan azad edilən Ağdamda intibah dövrü başlayır. Burada tikintilərə start verilir. Həmkadaşımız Elnur Tofiq prezidentin iziylə Ağdamın ötən gün təməli qoyulan Xıdırrlı kəndindədir və bizlə birbaşa bağlantıda görülən işlər barədə məlumat verəcək. Salam Elnur, hər vaxtınız xeyir olsun. Buyurun, eşidirik sizi. Salam, hər vaxtınız xeyirli olsun. Biz də sizi və bizi izləyən bütün tamaşaçılarımızı Azad Ağdamımızdan, daha doğrusu, inşaf mərhələsinə qədəm qoyan Ağdamdan salamlayırıq və hər birimizə məlum olduğu kimi ötən gündən başlayaraq ölkə başçısının Ağdama e, səfəri e, reallaşır və ötən günkü e, səfər zamanı Müzaffər Ali baş komandanımız Ağdamda 3 e, yaşayış məntəqəsinin 3 kəndinin e, tikintisi ilə bağlı e, Burda təməl qoyma mərasimində iştirak etdi. Elə bu kəndlərdən birinin ə, qarşısında, daha doğrusu kənddən geriyə qalan xarabalıqların qarısındayıq. Bura ə, Ağdamın Xıdırlı kəndidir və ə, məlumat üçün bildirim ki, Xıdırlı kəndi Ağdamın ə, böyük yaşayış məntəqələrindən biridir və ilkin ə, mərhələdə burda 1500 ailənin məskunlaşması planlaşdırılır və ə, ilk mərhələdə 719 fərdi evin inşası planlaşdırılır e, və onu bildirim ki, artıq bir neçə gündən sonra, məsələn, oktyabr ayının 10-nda artıq tikinti işlərinə start veriləcək. Və Xıdırlı kəndilə yanaşı Ağdamda digər 2 kəndində təməl qoyma mərasimində cənab prezidentimiz iştirak etdi. Bunlar Ağdamın Sarızcalı və Kängərlə kəndləridir və həmin kəndlərində inşası ilə bağlı xüsusi göstəriş verdi və təməl qoyma mərasimində iştirak etdi. Və e, bu kəndlərlə yanaşı cənab prezident e, Ağdamın Əvazxanbəyli kəndində, yəni keçmiş atçılıq zavodunun e, yerləşdiyi kənddə də oldu. Orada da e, nəsil artırma atçılıq zavodunun e, təməlinin qoyuldu. Bununla parallel olaraq Ağdam şəhərində böyük bir yaşayış e, məhəlləsinin inşası ilə bağlı e, Yəni məlumatları aldıq. Cənab prezident onun da təməl qoyma mərasimində iştirak etdi. Həmçinin Ağdamda mehmanxana kompleksinin də təməlini qoydu cənab Ali Baş Komandan. Belə düşünmək olar ki, artıq Ağdam intibah dövrünə qədəm qoyur. Düzdür, işğal dövründə Ağdamdan əsar əlamət qalmayıbdı, amma Ağdamın yenidən qurulması, yenidən inşası üçün artıq işlərə start verildi və biz də yəni bu necə ki, hansı ki, yerlərdə tikinti işləri parlayacaq həmin ərazilərdə olacaq. Siz tamaşaçılarımıza daha dolğun məlumatları verməyə çalışacağıq. Bizdən hələlik bu qədər söz yenidən sizdədir. Elnur təşəkkür edirik sizə Ağdamdan ən son məlumatları bizim diqqətimizə çatdırdığınız üçün.